Azərbaycana səs saldı. Həm qəhrəman şəhidləri ilə, həm qəhrəman qaziləri ilə. 44 günlük Vətən müharibəsində bu kənd iki qəhrəman övladın, hər ikisi də zabit idi, ali təhsilli zabitlər idi. Mən həmişə deyirəm ki, zabitlərimiz istəsəydilər gidib başqa fakültələri seçib oxuya bilərdilər. Onsuz da onlar istənilən imtahandan keçmişdilər. Amma onlara vətən eşqi, vətən sədaqəti onları bu yola sürüklədi. Və bu kənddən çox hərbiçilərin adını çəkmək olar, çox zabitlərin adını çəkmək olar. Və bu günləri birinci Qarabağda biz körpə uşaqlar idi. Həqiqətən də biz o vaxtlar da bilirdik ki, 35 yaş və 3 uşaqları müharibəyə aparmırdılar. Və bu günləri həmin bariz nümunələrdən biri Günəşli kəndinin qəhrəman şəhidi Əxlağa Həsənov demək olar ki, öz sözün birinci Qarabağda dedi və yarım qalmış işləri 44 günlük Vətən müharibəsində qəhrəman şəhidlərimiz tamamladılar. Əxlağa Həsənov, bəli, üç övladın o ağır dönəmdə, o ağır vaxtlarda demək olar ki, anasının üzərinə o yükü qoyaraq birinci Vətən müharibəsinə yola düşür. Birinci Vətən müharibəsində, Qarabağ müharibəsində bilirsiniz ki, Cəlilabad nə qədər şəhidlərimiz verib və hal-hazırda 53 şəhidimiz hələ itkindir. Allah özü inşallah bu işdə dövlətimizə kömək olar. Həmin şəhidlərimizin nəşi istə-istə ailələrinə təhvil verirlər. Bəli, Günəşli kəndi, mən yenə deyirəm, qəhrəman bir diyardır. 44 günlük Vətən müharibəsində şəhid baş leytenant Bayram Babaşov, kapitan şəhid Elçin Ağayev, hər ikisi ərazi relyefinin ən ağır bölgəsində döyüşdülər və qəhrəmancasına şəhid oldular. Bayram Babaşovun özündən əlavə iki qəhrəman qardaşı Babaşov Vüqar və Babaşov Nurlan ağır yaralandılar. Nurlan bu günləri bizim gözümüzün qabağındadır. O bədəninin müəyyən hissəsini itirib bu vətən uğrunda, bu vətən yolunda. Və mən bu kəndə deyirəm ki, həqiqətən də bir qəhrəman kənd kimi fəxrliyəm. Bu kəndin şəhidlərindən əlavə Qasımov Fuadı yəqin ki, bizdən daha yaxşı tanıyırsınız. O, en saylı hərbi hissənin xüsusi təyinatların komandiri olub. Yeganə hərbi hissə komandiri olub ki, əmri yalnız özü icra edib ki, ona görədir ki, həmin hərbi hissə bu günləri göz qabağındadır ki, çox az şəhid verməklə böyük nailiyyətlər əldə edib. Həqiqətən də Fuadı mən istəyərdim ki, elə inşallah bu kənd, onu mən bilirəm ki, Eldəniz müəllimə təşəkkür edirəm, sizin icra nümayəndəsi çox gözəl işləyirlər. Bu kəndin qəhrəman qazilərinin mən şəkillərini istəyərdim ki, bu kənddə vurulsun. Polkovnik leytenant Rəşad Nəsirov. Nəsirovlardan bir neçə ailə hərbiçidir. Allah onlara can sağlığı versin, Allah uzun ömür versin. Rəşad Nəsirovun bir döyüş yoldaşı vardı, o danışırdı, deyir, bir xəbər tutduq ki, deyirlər, Rəşad Nəsirov şəhid olub və düşmən tərəfdə qalıb. Düşmən tərəfdə öz saitlərində verə bilər ki, Azərbaycan Asubay, yəni onlar Asubay, hərbistlər Asubay deyir ki, bəs məhv eləmişik. Həmin vaxtı Rəşad Nəsirov ağır yaralanıb və bir neçə metr məsafəni sürünərək həmin ərazini tərk eləmişdi və hərbi hissəyə yaxınlaşmışdı. Rəşad Nəsirov demək olar ki, bizim Cəlilabaddan bir neçə döyüşçülər onun tabiçiliyində olub, deyir, qamışlıq bir ərazi var idi, deyir, mühasirəyə düşdük. Həmin hərbi hissənin komandiri şəhid olandan sonra Rəşadı həmin hərbi hissəyə komandiri veriblər.
Rəşad deyir, özü də söhbət edir, getdim, düşdüm, şəxsi heyəti tanımıram, nə onlar məni tanımır, nə mən onları tanımıram. Amma həqiqətən də o savadının, o döyüş taktikasının nəticəsidir ki, həmin hərbi hissəni 878 sayı hərbi hissədir, bir tabırın o mühasirədən çıxardıb. Yəni ki, bu kəndin ola bilər ki, hansısa bizim qazilərimiz var, adını çəkə bilmədim. Üzüri hesab eləsinlər, şəhidlərimizi Allah yenə rəhmət eləsin. Və mən bu kəndi bir daha təbrik edirəm ki, bu gün qəhrəman şəhidimiz Əflağa Həsənovun qardaşı Malik Həsənov növbəti dəfə bu kənd Cəllabadçın yenədən Milli Məclisdə deputat seçildi. Mən həqiqətən də yeganə kənddir ki, görürəm ki, bu kəndin demək olar ki, bütün küçələri asfaltdır. Bu kənd demək olar ki, inşallah qəsəbad adına alar. Allah cəmi şəhidlərimizi rəhmət etsin, ruhları şad olsun, Allah bu gözəl bağları qorusun. Çox sağ olun, bağışlayın ki, vaxtı çox aldım. Sağ olun. Çox sağ olun.